əsgər tək səf-səf durun. Yanvarın 20-sində səbrinizə od vurun. Yanvarın 20-sində toy umurdu, yas verdi. Nə verdisə, nəs verdi. Tarix bizə dərs verdi. Yanvarın 20-sində bir də qalx Azərbaycan, bir də təzədən silahlan, təpədən dırnağacan. Yanvarın 20-sində qoy yaxsın od yağışı, gözləməyin çağırışı, meydanlara yığışın. Yanvarın 20-sində gəl qardaş, kədər bacı, azadlıq ehtiyacı.